Dekabrın 28-də Ali Məhkəmədə hakim İmran Hacı Qayıbovun sədirliyi ilə keçirilən prosesdə həbsdə olan jurnalist Enula Fətullayevin kassasiya şikayəti təmin edilmədi. Şikayət jurnalist haqqında həbs qəti imkan tədbirinin seçilməsi barədə Bakı Apellyasiya Məhkəməsinin 5 noyabr 2010-cu il tarixli qərarından verilmişdi. Habelə kassasiya şikayətində jurnalistin dərhal həbsdən azad olunması və qanunsuz narkotik maddə saxlanması ittihamı üzrə təkrar məhkəmə istintaqının keçirilməsi ilə bağlı tələblər əksini tapmışdı. Bundan əlavə, Fətullayev əsasız yerə istintaq altında saxlandığına görə ona kompensasiya ödənilməsini tələb edirdi. Lakin məhkəmə müşavirəyə gedərək kassasiya şikayətinin təmin edilməməsi və işin Bakı Apellyasiya Məhkəməsinə qaytarılması haqqında qərarını elan etdi. Xatırladaq ki, jurnalistin işini Apellyasiya Məhkəməsində baxılacaq. Jurnalist apellyasiya şikayətində narkotik saxlamaq ittihamı ilə barəsində 2 il 6 ay müddətinə həbs hökmü çıxarmış Qaradağ rayon məhkəməsinin 6 iyul tarixli qərarının ləğvini və dərhal azad edilməsini tələb edir. Habelə Enula Fətullayev 2007-ci ildə terrorla hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi onun təqsirsiz olması və dərhal azad edilməsi barədə qərar çıxarıb. Ali Məhkəmənin plenumu isə bu qərarı qismən təmin edib.